şəhərində. Deməli, bildiyimiz kimi Dadaş Dadaşbəyli ilin ən güclü kişi idmançısıdır. Yəni, o qolundan əməliyyat keçirdiyi üçün biz özümüzə borc bildik ki, gələk Dadaşı başa çıxaq, yəni onu şəfa diləyək Allahdan. İnşallah ki, Dadaş tez sağal, yenə də meydan səni gözləyir, inşallah. Bizim də öz təşkilatımız adından Dadaşa bir kiçik hədiyyəmiz var. İndi mən o fəxri fərmandı, fəxri fərmanı oxuyuram. Ağır atletika üzrə 2022-ci ilin ən güclü idmançısı, dəfələrlə Azərbaycan çempionu, gənclər arasında Avropa birinciliyinin qalibi, 5-ci İslam oyunlarının gümüş mükafatçısı Dadaşbəyli Dadaş, tərəfimizdən təsis edilmiş Qarabağın və qələbəmizin simvolu olan Xarı Bülbül fəxri fərmanı ilə təltif edilir. Biz bugün şəhid qazi və gənc idmançılara dəstək Könüllülər İctimai Birliyi adından Dadaş Dadaşbəyliyə bu fəxri fərmanı təqdim edirik. Və təşkilatımızla birlikdə Dadaş Dadaşbəylinin evindəyik. Allah sizə can sağlığı versin. Çox sağ olun. Bara bax da sizə. Mən də şəkil çək. Məndən qabaq burada çox gözəl sözlər deyildi. Bəli, bir günlər biz həqiqətən də bizim tanınmış idmançımız, ağır atletimiz, Dadaş Dadaşbəylinin Artalı canlıyı və onun ziyarətinə gəlmişik. Burada bizim çox dəyərli Suda xanım təşkilatımızın adından, yəni Şəhid Qazi və Gənc İdmançılar İctimai Birliyinin adından təbrikini etdi. Mən də istəyirəm ki, buradan yəni bizim Qarabağ Əlillər Futbol Federasiyasının prezidenti adından, Rövşən Quliyevin adından da şəxsən mən öz adımdan, yəni onun müavini olaraq, yəni Rövşən müəllim özü gələ bilmədi, amma öz salamlarını göndərdi və bildirdik ki, sizi kimi oğullarla biz fəxr edirik. Uğurlarınız bol olsun vətənimizi, sizi kimi olanlara, sizi kimi idmançılara, yəni ehtiyacı var hər zaman. Necə ki, bu 44 günlük müharibədə bizim gənclərimiz qanı bahasına tarix yazdılar. Siz, yəni idmançılar da həqiqətən də bugünkü gündə öz gücünüzə tarix yazısı, bayrağımızı, himnimizi tüm dünyaya tanıtdırırsınız və buna görə də sizə təşəkkür edirik və ondan da əlavə sizin müəllimiz, Şəmsi müəllimi də mən ürəkdən təbrik edirəm ki, çox sağ olun Şəmsi müəllim ki, belə bir yetişdirməniz var. Həqiqətən də çox təqdirə layiq və fəxr edirik ki, sizi kimi insanlarla bugünkü gündə bir sırada dayanmışıq və nətərdirlə bizlərə etimad göstəribsiniz, bizi qonaq ismində qəbul edibsiniz. Uğurlarımız bol olsun, yaşasın bizim Azərbaycan və bayrağımız uzalsın hər zaman. Azərbaycan. Çox sağ olun ki, siz də belə bir övlad yetişdirmişsiniz, Nurullah müəllim. Valideynlərlə minnətdarıq ki, belə bir gözəl, mərhəmətli, tərbiyəli qanacaqlar əsas idmançı ola bilər, yüksəklərdə ola bilər. Əsas olur ki, idmançı tərbiyəli, mərhəmətli qanacaqlı olsun. O da Dadaş Dadaşbəylidə hamısının özü üst idmançına baxanda bildir. Kamran balamızda gələcək idmançılarımızdan da, o da bizim fəxrimizdir. İdmançılar hər zaman bizə lazımdır, onlar bizim gələcəyimizdir, onlar öz sözü deyənlərdir. Onlar 44 günlük vətən müharibəsində qalib gələnlərdir. Yəni, o baxımdan da mən idmançılarımıza həmişə güc, qüvvət, həmişə dözüm, əzəmət arzulayıram. Çox sağ olun. Çox sağ olun, var olun. Çox, həqiqətən.